sürücülər daha yaxşı bilər. Sürücülərin ortaq dərdidir desə yaxşı olar. Çünki maşının ən tez zədələnən hissəsi ətrafı kosmetik məsələlərdir. Aparırıq ustuya və maşını alıb yoxladırıq ki, qardaş, baxın görün bunun rəngi boyası varmı ki, əvvəl əzilib sonra düzəldiblər. Bəziləri bilir, amma bəzilərini elə ört basdır edirlər ki, heç ustalar da baş çıxara bilmir. Baxın. Az öncə aldığı ikinci əl avtomobil qısa müddət ərzində tanınmaz hala düşdü. Xaçmaz sakini İnqilab Bayramov 2 ay öncə bazardan özünə ikinci əl avtomobil alıb. Onun sözlərinə görə avtomobil alarkən yeni rənglənmişdi və görünüşcə diqqəti cəlb edirdi. Lakin bu görüntü uzun sürməyib. İndi avtomobilin demək olar ki, bütün detallarında cadarlanmış hissələr var. İnanıb almışam. 1-2 aydır sürürəm, kraskası tökülür, bəzi səsləri var. Yəni ki, adam gedib birbaşa götürəndə etibarsız çıxır da bələn kimi heç. İndi mən də onun üçün nə deyim, yəni bütün maşındır, əyrəksiklər çoxdur da maşın var da. İndi biraz da yaxından nəzər yetirsək, görəcəksiniz, özünüz şahid olarsınız. Avtomobil rəngsazları bildirir ki, hazırda seçim edərkən çox diqqətli olmaq lazımdır. Çünki bəzi işbaz rəngsazlar avtomobil alverçiləri ilə iş birliyi edib müştəriləri aldadırlar. Belə ki, rənglənmə zamanı keyfiyyətsiz məhsullardan istifadə edərək prosesi tez bitirirlər. Məqsəd avtomobilin köhnəlmiş görüntüsünü yeniləmək və müştərini cəlb etməkdir. Lakin çox keçmir ki, avtomobilin üzərindəki rəng cadarlanır və tökülür. Maşının detalı uca dəyişilməli olub. Prosto onu şpaklokadan bir təhər axı formaya salıblar. O da ki, çox çəkmir ki, cadarlanır, yəni çatdaqlar baş verir orada. Yəni bu qorxulusu budur. Yəni ki, dəyişilməli detalı dəyişmək lazımdır. Avtomobilin rəng keyfiyyətini seçmək çox çətin olsa da mümkündür. Seçim edərkən bir neçə diqqət olması məqam var. Avtomobilin keyfiyyətli rəngləndiyini müəyyən etmək üçün onu kölgəli əraziyə apararaq baxmaq daha məqsədə uyğundur. Çünki günəş şüaları görülmüş işin qüsurunu gizlədə bilər. Nəqliyyat vasitəsini seçərkən rəngsaz ustalardan rəy almaq vacibdir. Həmçinin seçim edərkən detallar arasındakı ara məsafələrinə diqqət etmək önəmlidir. Alıcılara bunu məsləhət görə bilərəm ki, avtomobil almağa gedərkən ilk öncə ən azından bunu elə bilərlər ki, bütün maşınlarda, zavod istehsalında, bütün detallarının müəyyən hissələrində zavodun özünə məxsus ştampları, peçatları olur. Yəni, müxtəlif formada olur, üç bucaq olur, dörd bucaq olur və yaxud da rəqəmlər olur, kodlar olur ki, bunlara diqqət yetirsinlər. Avtomobilin xarici görünüşünü pisləşdirən məqamlardan biri də yüksək təzyiqli su və ya əl ilə avtomobilin yulmasıdır. Normadan artıq təzyiq rəngin qopmasını, əl ilə yumaq isə solğunlaşmanı sürətləndirir.